Salam dostlar, gəlin bugün 16 nömrəli chapterin Correction of Errors dərsinin izahatını həyata keçirdik. Ümumiyyətlə, mənim birinci növməli məsləhətim bundan ibarətdir ki, testləri işləyin birinci. Bu dərsin birinci testlərini işləyin, hansı YouTube-da var bunun testlərinin izahı. Testləri işləyin, özünüz başa düşməyə çalışın, az çox və eləyə bilmədiyiniz testləri saxlayın. Ondan sonra gəlin chapterə, qulaq asın bu chapterə, ondan sonra qayıdın eləyə bilmədiyiniz testləri yenə işləyin. Məsləhətim bu yöndədir. Yəni, ən azı testlərin 50%-ini işləsəz, sizə chapterə başlamaq üçün bəsdir. Yerdə qalan 50%-ini də chapterə qulaq asandan sonra işləyə bilərsiniz. Başlayaq uşaqlar. Correction of errors. Deməli, exam focus point var. AC examining team has highlighted suspense accounts and errors as areas that students find particularly difficult. Qısası yenə də vurğulayır ki, bura çətindir, yaxşı diqqətlə oxu. Əla. Exam focus pointimizdə belə. Types of error in accounting. Ümumiyyətlə, bura girməzdən əvvəl bir şey deyim sizə. Errorun çox növ ola bilər. Yəni, sən junior gətirərsən, məsəl üçün, baş mühasibsən, chief accountantsan, junior accountant gətirmişsən, o da hər cür səhv eləyir. Elə səhvlər edir ki, o səhvə qoymağa ad tapa bilmirsən sən. Ancaq ümumən edilən bütün səhvlərin hamısını qruplaşdırsaq, onları biz 5 qrupda qruplaşdıra bilərik. Hansı ki, onlar errors of transposition-dır, errors of omission-dır, errors of principle, errors of commission, errors of compensating. Yəni, bunların hamısından hər birinin nə olduğunu sizə detallı şəkildə izah edəcəm. İndi isə başlayaq bu hissəni oxuyaq. There are 5 main types of error. 5 əsas növü var səhvlərin. Some can be corrected by journal entry. Bəziləri birbaş jurnala girib, oradan düzəliş edilməklə düzəldilə bilir. Some require the use of a suspense account. Bəzilərinə görə isə sən suspense account açmağa məcbursan. Suspense accountu da biz keçəcəyik. Yəni, müvəqqəti hesabdır. Qorxub çəkilməyin qətiyyən. It is not really possible to draw up a complete list of all the errors which might be made by bookkeepers and accountants. Bu, mümkün deyil ki, həqiqətən mümkün deyil ki, bookkeeperlər tərəfindən edilmiş və accountantlar tərəfindən edilmiş bütün səhvlərin hamısının siyahısını, bütöv siyahısını tutub düzəldəsən. Yəni, o səhvləri belə deyil, düzəldəsən. Even if you tried, it's more than likely that as soon as you finished, someone would commit a completely new error that you had never even dreamed of. Yəni, sən bütün səhvləri lap düzəlsən də, sən bütün səhvləri düzəldib qutarana qədər təzə səhvlər baş verəcək, yəni həmin müddət ərzində. However, bununla yanaşı, it's possible to describe 5 frequent types of error. They are as follows. Yəni, 5 əsas tipi var errorların. Onlar da aşağıdakılardır. Yəni, burada ifadə eləməyə çalışdığı fikir bundan ibarətdir. Şuralar, sən errorların hamısına, hər birinin, belə deyək də, özünə məxsus tipinə görə sən onları tamamilə sahib qutara bilmərsən. Yəni, hər birinə bir ad verib qutara bilmərsən. Çünki errorlar o qədərdir ki, yəni o qədər fərqli-fərqli errorlar ola bilər ki, sadəcə olaraq, ümumi olaraq biz bütün errorları 5 qrupda təsnifləşdiririk. Yəni, bayaq dediyim fikirə qayıdır əslində burada. İndi errorlarımızı burada vurğulayıb. Hansı ki, mən onları bir hissət edim bir-bir. Once an error has been detected, it needs to be put right. Yəni, bir dəfə səhv tutuldusa, gərək səhvi aradan qaldırasan. If the correction involves a double entry in the ledger accounts, then it is done by using a journal entry. Əgər errorda correction double entry ehtiva edirsə ledger accountlarda, onda gərək journal entry vasitəsilə double entry-sini verib səhvi düzəldəsən. When the error breaks the rule of double entry, yəni error double entry-dən qaydasını pozanda, then it is corrected by the use of a suspense account. Yəni, suspense account köməli ilə səhv aradan qaldırır, as well as journal entry. Suspense account-u da həmçinin journal entry-də sən yazıb silirsən. Yəni, necə olur? Məsəl üçün, belə error ola bilər ki, debit cash 100 yazımsan, credit receivable 100 yazımsan, hansı ki, sən bunu 150 yazmalıydın.
Bu error elə suspense account tələb eləmir. Ancaq debit cash 150 yazmısan, credit receivable 150 yazmalıydın, heç nə yazmamısansa, onda bax bu errora görə sən suspense account açacaqsan. Çünki bu sınaq balansının bərabərliyini pozur. Sınaq balansının bərabərliyini pozan errorlara görə biz suspense account açırıq və sonra isə səhvləri tapıb düzəltdikcə suspense accountda yaratdığımız balansı silib sıfırlayırıq. Devam eləyək. Errors of transposition. Errors of transposition nədir? An error of transposition is when two digits in a figure are accidentally recorded to the wrong way round. Yəni, iki dənə rəqəmi geri səhv düşəndə bu səhvə biz deyəcəyik transposition error. Ya da saxlayın. For example, suppose that a sale is recorded in the sales account as 6843, but it has been incorrectly recorded in the total receivables account as 6483. The error is the transposition of the 4 and the 8. Əla. Yəni 6843 yazmaq əvəzinə 6483 yazanda 4 ilə 8-in yerini səhv salırsansa 2 dənə rəqəm geri səhv düşür və bu cür errorlara biz deyirik transposition error. The consequence is that total debits will not be equal to total credits. Yəni nəticə olaraq total debitlər total kreditlərə bərabər olmayacaq. You can often detect a transposition error by checking whether the difference between debits and credits can be divided exactly by 9. Yəni, bu ikinin fərqi, əgər elədiyin səhvin əsasən, o iki rəqəmin yeri səhv düşəndə, məsəl üçün, doğru rəqəm 6843-dür, səhv rəqəm isə 6483-dür. 6843-dən 6483 çıxanda qalan fərq, əgər 9-a bölünürsə, onda bu səhv transposition səhvidir. Bunu belə yoxlaya bilərsən. Yəni, sadəcə olaraq belə bir nümunə verir bizə. Yəni, zaten siz 9-a bölməyə ehtiyacı yoxdur. 2 dənə rəqəmə fikir verən kimi özünüz görəcəksiniz ki, o 2 rəqəm yeri səhv düşüb və bu transposition errordur. Errors of omission. Omission error nədir? Yaddan çıxartmaq. An error of omission means failing to record a transaction at all. Yəni, əməliyyatı yazmağı tamamilə yaddan çıxardırsansa, bu errors of omission olur. Or making a debit or credit entry, but not the corresponding double entry. Və yaxud da, belə deyək, double entry-nin bir tərəfini yazmağı yaddan çıxardırsansa, bu errors of omission olur. Here is an example. Example veribdir, A-ya baxaq. If a business receives an invoice from a supplier for $250, the transaction might be omitted from the books entirely. Əgər məhsə invoice qəbul edirsə $250-lıq, ola bilər ki, bu invoice-i ümumiyyətlə götürüb sistemə işləmək yaddan çıxılmış olsun. As a result, both the total debits and total credits of the business will be incorrect by $250. Yəni, total debit və total credit $250 az olacaq buna görə. Bu errors of omission-ın birinci növüdür və errors of omission-ın bunun və sınaq balansında fərq yaratmır. B bəndinə baxaq. If a business receives an invoice from a supplier for $300, the payables control account might be credited, but the debit entry in the purchase account might be omitted. Yəni, $300-lıq, məsəl üçün, təchizatçıdan invoice almışıq, eləmi? Və elə bil ki, bunu payable control account da kredit eləmişik. Ancaq debit tərəfi isə yazmağı, debit purchase yazmağı yaddan çıxartmışıq. Yəni, cost of sales-a salmamışıq bunu. In this case, the total credits would not equal total debits. Yəni, total kreditlər total debitlərə bərabər olacaq və total debitlər total kreditlərdən 300 az olacaq. Bunun nəticəsi etibarilə və sınaq balansında total debitlər total kreditlərdən az olduğuna görə fərq yaranacaq. Və bu cür fərq yaran errorlara görə biz suspense account açıq, o səhvi düzəldirik. Bunu necə edirik? Suspense account hissəsinə gəlib çatanda sizə göstərəcəm. 1.3. Errors of principle. Prinsip səhvi. Errors. An error of principle involves making a double entry in the belief that the transaction is being entered in the correct account, but subsequently finding out that the accounting entry breaks the rules of an accounting principle or concept. Errors of principle, o prinsipdir ki, accounting prinsipini, yəni maliyyə prinsipini, mühasibatlıq prinsipini və yaxud konsepsiyanın prinsipini tamamilə pozur. Yəni, onun nümunələrinə baxaq ki, biz onu başa düşə bilək.
A typical example of such an error is to treat certain revenue expenditure incorrectly as capital expenditure. Yani revenue expenditures, P&L hesabatına gönderilmeli olan xərci sən kapitallaşdırırsansə, elədiyin bu səhv errors of principle-dur. Nümunə verib, for example, repairs to machine costing 150 should be treated as a revenue expenditure and debited to a repairs account. Yəni 150 sən təmir xərci çəkmisən, eləmi? Və sən bunu xərc olaraq silməlisən. If instead the repair costs are added to the cost of the non-current asset, an error of principle would have occurred. Əgər sən o 150-ni xərc eləmək əvəzinə debit expense yazmaq əvəzinə götürüb debit non-current asset-in kostuna daxil eləsən, onda sən burada kapitallaşdırma həyata keçirdirsən və prinsip səhvi həyata keçirdirsən. As a result, although total debit still equal total credits. Nəticə olaraq total debitlər total kreditlərə bərabər olur. Çünki bir debiti götürüb başqa debitə yazmışsan yəni. The repairs account is 150 less than it should be. Ancaq repair, təmir expense xərcləri isə o 150 olmalı olduğundan 150 az olur. And the cost of the non-current asset is 150 greater than it should be. Non-current asset-in kostu isə olmalı olduğundan 150 çox olur. B mənimlə baxaq. Similarly, suppose that the proprietor of the business sometimes takes cash out of the till for their personal use and during a certain year these withdrawals on account of profit amount to 280. Bənzər olaraq, güman elə ki, təsisçi, müəssisənin təsisçisi hərdən kassadan pul götürür öz şəxsi istifadəsi üçün və bu drawing-lərdə məbləği elə bil ki, profitdən 250, profitin 250 hissəsini təşkil edir. Çünki profitdən biz withdrawal edirik normalda. The bookkeeper states that they have reduced cash sales by 280 so that the cash book could be made to balance. Bizim bookkeeperimiz isə götürüb satışdan 280 azalma eləyir. Yəni satışlarımızı 280 az gözləri, nəyə ki, drawing accountu açıb, orada 280 mənfi məbləğ göstərmir. This would be an error of principle. Yəni, bu prinsip səhv olacaq. Drawingi artırmaq əvəzinə mənfi olaraq, satışları azaltmaq. At the result of it would be that the withdrawal account is understated by 280 and so is the total value of sales in the sales account. Yəni, sən drawingləri 280 azaldırsan, belə deyək, 280 az göstərirsən. Əslində isə sən drawingləri 280 çox göstərməliydin və satışa dəyməməliydin. Burada isə sən satışı 280 azaltmaqla eyni zamanda drawinglərini də 280 az göstərmiş olursan və bu da prinsip səhv olur. Yəni, prinsipcə səhvdir. Çünki sən change in equity-də yazılmalı olan şeyi götürüb P&L hesabatında yazırsan. Bir hesabatda yazmalı olan şeyi götürüb başqa hesabatda yazırsansa, burada sən artıq accounting konseptlərinin prinsiplərini pozmuş olursan. Errors of commission. Commission errorları. Gəmbuları oxuyaq. Errors of commission are where the bookkeeper makes a mistake in carrying out their task of recording transactions in the accounts. Yəni, errors of commissionlar o yerlərdə baş verən errorlardır ki, bookkeeper accountlarda əməliyyatların qeyd edilməsinin tapşırıqlarını yerinə yetirərkən, həyata keçirdərkən səhv edirlər. Here are two common types of errors of commission. Yəni, errors of commissionların aşağıda gördüyümüz iki ümumi növü var. Birincisi, A-bəndini oxuyaq. Putting debit entry or a credit entry in the wrong account. Debiti və yaxud krediti götürüb səhv hesaba yazmaq. Məsəl üçün, for example, if telephone expense of 540 are debited to the electricity expenses account. Yəni, telefon xərclərini götürüb elektrik xərclərinə yazanda, yəni debit telefon expense yazmaq əvəzində debit elektrik expense yazırsansa, krediti amma düz yazırsan. Burada errors of commission səhvinə yol verirsən. The result is that although total debits and total credits balance. Yəni, nəticə olaraq total debitlərlə total kreditlər düz gəlir. Telephone expenses are understated by 540 and electricity expenses are overstated by the same amount. Telefon xərcləri 540 az qiymətləndirilir, elektrik xərcləri isə 540 çox qiymətləndirilir. Ancaq bu prinsip səhvi deyil. Çünki sən
götürüb bir maliyyə hesabatındakı informasiyanı başqa bir maliyyə hesabatında qeyd eləməmsən. Sadəcə olaraq bir maliyyə hesabatında qeyd olunan hansısa bir xərci bir xərc maddəsi altından deyil, başqa bir xərc maddəsi adı altında qeyd eləmsən. Bu olur errors of commission-ın birinci növü. Errors of commission-ın digər növü isə errors of casting adding up. Nədir bu errors of casting? The total daily credit sales in the sales table should be 28425, but are incorrectly added up 28825. Gündəlik satışlar, nisiyə satışlar sales daybook-da 28425 olmalıdır. Ancaq sən onları add up eləmsən, nə qədər? 28825, yəni 400 çox add up eləmsən. The total sales in the sales daybook are then used to credit total sales and debit total receivables in the ledger accounts. Sales daybook-dakı cəmi satışlar o zaman sales ledger account-dakı total sales-ləri kredit eləmək üçün və receivable ledger account-dakı total receivable-ları debit eləmək üçün istifadə olunur. Although total debts and total credits are still equal. Total debitlərlə total kreditlərin bir-birinə bərabər olmasına rəğmən they are incorrect by 400. Yəni hər ikisi 400 qədər səhvdir. Yəni, uşaqlar, bu nə mənaya gəlir? Bu mənaya gəlir ki, sən sales daybook-u understate və yaxud overstate edirsən. Bu belə. İkinci olaraq isə biz gördük nəyi? Potentially debit entry credit wrong account. Debiti kreditə və yaxud krediti debitə götürüb yazsan da bu yenə errors of commission olacaq. Ümumiyyətlə, errors of commission-ı mən daha detallı şəkildə sizin üçün izah edeyim. Burada errors of commission haqqında yazıb, amma çox belə lazımı, detallı informasiya verməyibdir. Bunu internetdən axtarıb da tapa bilərsiniz errors of commission-ın növləri ilə bağlı məlumatı. Baxın, burada mən saytdan tapmışam. financestrategist.com saytından. Burada məsəl üçün errors of commission növlərini qeyd edir. Amma baxın, entering the wrong amount in the correct subsidiary book. Yəni subsidiary booka, yəni prime entry booka deyək məsəl üçün yanlış məbləğ daxil eləmək, onda həm debit, həm də kredit bərabər belə olsalar yanlış olurlar. Posting the correct amount to the wrong subsidiary book. Düzgün məbləği yanlış kitaba daxil eləmək. Bu da həmçinin errors of commission-dır, yadda saxlayın. Posting the wrong amount to the correct side of the account. Belə deyək, yanlış məbləği doğru accountu daxil eləmək. Yəni, məsəl üçün, debit, cash, 500, kredit, sales 500 yazmaq əvəzinə, debit, cash 400, kredit, sales 500 yazmaq. Yəni, burada cash-ə yanlış məbləği daxil elədim. Burada deyibəndi var, posting a correct amount to the wrong side of the account. Yəni, debit cash 500, credit cash, credit sales 500 yazmaq əvəzinə, credit cash 500, credit sales 500 yazırsan. Və posting is done twice, yəni iki dəfə götürüb daxil eləmək. Məsəl üçün, debit cash 500, credit sales 500 yazmaq əvəzinə yazırsan, debit cash 500, debit cash 500, credit sales 500. Yəni, bu da həmçinin gedir bizdə commission error. Bir növə də var, məsəl üçün, posting to the wrong account of the same class. Yəni, belə deyək, götürürsən debit, məsəl üçün, yazırsan debit gas expense 500, credit cash 500, yazmaq əvəzinə yazırsan debit light expense 500, credit cash 500. Yəni, yanlış, amma eyni klasa aid olan accounta və yaxud maddəyə daxil edirsən məbləri. Other types of errors arising out of casting, posting, carry forward, balancing, etc. also fall under this category. Baxın, post eləməklə, cast eləməklə, carry forward, balance eləməklə bağlı olan bütün errorlar hamısı da həmçinin necə error gedir bizdə? Errors of commission gedir. Yəni, errors of commission haqqında bu qədər. İndi isə davam edək. Compensating error. Compensating error nədir? Compensating error da, məsəl üçün, iki dənə səhv olur.
Ve bu ikisi hep birbirine kompensasiya edir. Mesela deyir, compensating errors are errors which are coincidentally, yani təsadüfən deməkdir bu söz, coincidentally equal and opposite to one another. Yani bir-birinə bərabər ancaq əkdirlər. İki dənə səhv var. Məsəl üçün, debit 0, kredit 500 ilə debit 500, kredit 0 errorları bir-birinə məbləğcə bərabər, amma əksinələr deyək. Bu iki error bir-birini kompensasiya eləyir. Baxalım, məsəl üçün, for example, although unlikely in theory, two transposition errors of 540 might occur in extracting ledger balances, one on each side of the double entry. Nəzər olaraq bir nümunə verir. Məsəl üçün, iki dənə 540 ilə bağlı transposition erroru ola bilər. Qısası, bu iki dənə səhv bir-birinə kompensasiya edə bilər. Daha detallı şəkildə burada bir example var. Gəlin o example-a baxaq, açıq şəkildə hər şeyi izah edir. İndi administration expenses account 2282, yəni administrativ xərclər hesabında 2282 might be written instead of 2822. Yəni 2822 əvəzinə 2282 yaza bilərik. In the salary income account 8391 might be written instead 8931. Yəni salary income accountunda isə 8391 yazıla bilər 8931 əvəzinə. Both the debits and the credits would be 540 too low. Yəni hər iki səhvə görə, hər iki səhvə görə həm debitlər, həm də kreditlər 540 daha az olacaq. Elə baxın, bu 540 izah edir bizə. İndi sən demə o misalın izahının davamı imiş bu. And the mistake would not be apparent when the trial balance is cast. Və sınaq balansı çıxarılanda bu səhv tutulaq olmaz. Yəni bu səhv görsənməz. Niyə görə? Çünki total debitlərlə total kreditlər bir-birinə bərabər olacaq. Consequently, nəticə itibarından compensating errors hide the fact that there are errors in the trial balance. Yəni, compensating errorlar sınaq balansında olan səhvləri gizlədir. Məntiqlə. Baxın belə. İndi isə keçək 1.6-ya summary. Errors that can be detected by trial balance. Yəni, sınaq balansında tutulan errorlar hansılardır? Errors of transposition, errors of omission, if the omission is one-sided. Yəni, omission erroru bir tərəfli olanda sınaq balansı tutur onu. Errors of transposition, baxın, bir tərəfli olanda sınaq balansı. Daha doğrusu, bir tərəfli söhbəti yoxdur. Errors of transposition onsuz da sınaq balansı tutur. Errors of commission, bir tərəfli olanda. Və yaxud two debit entries are made, for example, yəni götürüb debiti kreditə və yaxud krediti debitə yazanda bu cür errorları sınaq balansı tutur. Baxın, indi mən burada çalar, özüm errorlarla bağlı bir siyahı hazırlamışam, onu da sizlə paylaşmaq istəyirəm. Bunun üstündə mənim əməyim var. Məsləhət görürəm ki, yəni burada yazılanları videonu saxlaya-saxlaya elə göstərəcəm ki, hər şeyi görəsiz orada. Yəni, videonu saxlaya-saxlaya baxasınız ona, lap lazım olsa snipping toolla şəkilini çəkin, özünü üstün saxlayın, yəni, qəşən bir şeydir. Baxın, burada errorların növləri, görürsünüz, sağ tərəfdə qeyd eləmişəm, detected by trial balance, not detected by trial balance, yəni sınaq balansı tərəfindən tutulan və tutulmamasına görə bölmüşəm. Quş işarəsi haradadırsa, məsələn, buradadırsa, deməli sınaq balansı tərəfindən tutulur, bura boşdursa, deməli tutulur. İndi baxın, errorların növlərini qeyd eləmişəm. Errors of omission-ın 2 dənə növünü qeyd eləmişəm. One-sided, two-sided. Videonu saxlayıb oxuya bilərsiniz bu hissəni. Ondan sonra errors of compensating var. Errors of compensating, məsəl üçün, sınaq balansı tərəfindən tutulmur. Errors of principle var. Onun əməlli izahını yazmışam, nümunəsini vermişəm. Errors of commission-ın 4 dənə növünü qeyd eləmişəm. Hər birində məsləhət görürəm. Hansı ki, F3-də rast gələ biləcəyik biz olara. Məsləhət görürəm oxuyasız. Nümunələrini də vermişəm mötərizə içində. Errors of transposition var. Errors of transposition-larda baxın, gördüyünüz kimi qeyd eləmişəm. Buradan və hansılar suspense account-la düzəldilir, hansılar da suspense account-la düzəldilmir. Sol tərəfdəkilər, məsəl üçün, should be created suspense account for correction and make adjustments by journal entry. Yəni, suspense account tələb edilən sol tərəfdəkilərdir. Suspense account tələb edilməyən isə sağ tərəfdəkilərdir. Yəni, hansı ki, trial balance tərəfindən detekt olunur, onun üçün nə ehtiyacımız var? Suspense account-a ehtiyacımız var. Hansı ki, trial balance tərəfindən detekt olunmur, onun üçün suspense account-a ehtiyacımız olmur uşaqlar.
Yəni bunların koleksiyonu bu formada həyata keçirilir. Yəni bu qədər. Yəni çəkib özünüz üçün snipping toolla belə deyə də baxın buradan gəlin. Klapın döyürədim sizə. Buradan gəlin özünüz üçün snipping toolu seçdiniz. Buradan qəşəng şəklini çəkin hissə-hissə özünüz üçün saxlayın. Özünüz üçün saxlayın sonra PowerPoint-də və yaxud başqa hansısa proqramda isə xoşdursa o şəkilləri birləşdirin. PowerPoint-də birləşdirməyi məsləhət görürəm, amma çox rahat proqramdır çünki. Və özünüz üçün saxlayın, istifadə edin və yaxud da əziyyət vermək istəmirsiniz özünüzə yazın mənə, mən sizə atım bunu. Belə. Errorlar haqqında bu qədər. İndi isə errorların düzəldilməsi məsələsinə gəlin baxaq. Errors which leave total debits and total credits in the ledger accounts in balance can be corrected by using journal entries. Yəni journal entry-ləri vasitəsilə düzəldilir errorlar, yadda saxlayın. Yadınızdadır biz prime entry booklar keçmişdik sizlə. O prime entry booklarda jurnal da var idi. Jurnalda nələr qeyd olunurdu? Non-current assetlərin alış-satışı və errorların correct edilməsi, düzəldilməsi. Bu iki şey qeyd olunurdu. Otherwise, a suspense account has to be opened first and later cleared by a journal entry. Yəni, deyir ya suspense account açacaqsan, sonra jurnal entry verəcəksən və yaxud da elə birbaş jurnal entry verəcəksən errorları düzəltmək üçün. Birbaş jurnal entry-ni nə vaxt verirdik? Birbaş jurnal entry-ni sınaq balansı tərəfindən error detect olunmayanda verirdik. Əvvəlcə suspense account-ı nə vaxt açırdı? Səhv əgər trial balansı tərəfindən detect olunurdusa. İndi isə 2.1-ə keçək. Journal entries. Some errors can be corrected by journal entries. Əla. To remind you, the format of a journal entry is əla. Debit credit. Yəni, burada qeyri-adi bir şey yoxdur, uşaqlar. Adi double entry-dir. Yəni. Exam focus point oxuyaq, görək nələr məsləhət görür bizə. As already indicated in the exam, you are often required to select answers in the form of journal entries. Yəni, səndən debit credit formasında cavabı tələb edəcəklər, imtihanda test olur belə, onu deməyə çalışır. Exam focus point, the journal requires a debit and an equal credit entry for each transaction. Yəni, jurnalda sən hansısa bir səhvi düzəldəndə debitlərlə kreditlər bir-birinə bərabər olan bir double entry verməlisən. I for each correction, yəni hər bir düzəltmək üçün, hər bir correction üçün. This means that if total debits equal total credits before a journal entry is made, then they will still be equal after the journal entry is made. Bu o mənaya gəlir ki, əgər debitlər və kreditlər journal entry edilməzdən əvvəl bir-birinə bərabərdirsə, journal entry edildikdən sonra da onlar bir-birinə bərabər olacaq. Yəni, bu çox da vacib informasiya deyil. Yəni, bilmirəm, bunu niyə görə verib burada. Ən yaxşı şəkildə bir correction-ə özünüz həyata keçirdin. Ondan sonra bunu oxuyanda görəcəksiniz ki, bildiyiniz şeydən danışır. This would be the case, bu belə ola bilər əgər, for example, məsəl üçün, the original error was a debit wrongly posted as a credit and vice versa. Həmçinin nümunə üçün debit və yaxud debit kredit kimi və yaxud da kredit debit kimi yazılmış belə olsa səhvən bu yenə də belə olacaq yəni. Tam edək. Similarly, if total debts and debits and total credits are unequal before a journal entry is made, then they will still be unequal after it is made by the same amount. İndi burada belə bir məsələ var uşaqlar, suspense account-un yaradılması məsələsi. İndi əgər, baxın bu hissiyə görə deyirəm, belə bir case ola bilər ki, məsəl üçün, suspense account-u siz yaradanda, yaratmazdan əvvəl total debitlərlə total kreditlər bir-birinə bərabər deyildi, eləmi? Correction, suspense account-u yaradılan zaman belə, total debitlərlə, yəni verdiyin double entry-də, suspense account-u yaradan zaman, yəni total debitlərlə, total kreditlər bir-birinə bərabər olmayacaq. Çünki suspense account-un yaradılması bir tərəfli double entry-dir. Yəni, tutalım ki, kreditlər tərəf 500 azdırsa, kreditlər tərəf 500 azdırsa, sən götür yazsan, kredit suspense account 500. Və salam. Başqa hissini yazmırsan, bununla bağlı. Yəni, suspense account-un yaradılması bir tərəfli olur. Ancaq sonradan correction edirsənsə, bütün enterlər, bütün double enterlər artıq, yəni düzəliş zamanı, correction zamanı, jurnalda verdiyim bütün double enterlər, debitlər və kreditlər bir-birinə bərabər olur.
Yəni collection edirsən, qarşılıq olaraq da suspense account-u silirsən. Debit olaraq collection verirsən, kredit olaraq da suspense account-u silirsən və yaxud kredit olaraq collection verirsən, debit olaraq suspense account-u silirsən. Baxın belə bir case də ola bilər. Burada olaraq burada isə konkret olaraq bunu mu deyir? Yox, mən bundan əmin deyiləm. Düzü. Yəni burada nə danışdığından əmin deyiləm konkret olaraq. Yəni mənim dediyim fikirlə üst-üstə düşür, yoxsa düşmür, onu deyə bilmərəm. Burada nəsə fərqli bir şey anlatmağa çalışır bizə. İndi isə ən yaxşı formada gəlin biz bunu, bu dediyini, example-ın üstündən izah eləməyə çalışaq. Çünki aşağıda example veribdir bununla bağlı. Sadəcə olaraq mənim o suspense account misalı yadıma düşdü. Yəni onu dedim qeyd edeyim ki, o da həmçinin sizin yaddaşınızda olmuş olsun. Baxaq burada. Görə nə deməyə çalışırdın yuxarıda? For example, a bookkeeper accidentally posts a bill for to the local taxes account instead of to the electricity account. Məsəl üçün, bookkeeper qəza və qədər olaraq, qəza ilə $40 vergi xərcini, daha doğrusu, işıq pulu xərcini götürüb vergi xərci olaraq tanıyıbdır, $40. A trial balance is drawn up. Sınaq balansı tərtib edilib. And total debts are 40,000 and total credits are 40,000. Total debitlərlə kreditlər bir-birinə bərabərdir. A journal entry is made to correct the misposting error as follows. Yəni götürüb belə bir ki, debitlə götürüb o $40, yəni tax-dan çıxardırsan, yəni kredit edirsən tax expense-i və debit edirsən elektrik expense-inə və səhvini düzəldirsən sadəcə olaraq. Və burada nə deyir bizə? The correct of misposting of correct local tax account, electricity account. Əla, mən dediyimi deyir. After the journal entry, journal has been posted, total debts will still be 40,000 and total credits will be 40,000. Yəni, səhvlər düzəldilməzdən əvvəl də sonra da total debitlərlə total kreditlər fikir versiz bir-birinə bərabər oldu. Total debts and credits are still equal. Yəni debitlərlə kreditlər hələ də bir-birinə bərabərdir. Now suppose that, yəni indi isə güman elə ki, because of some error which has not yet been detected, bəzi səhvlər var, hansı ki bu səhvlər tutulmayıb, total debts were originally 40,000, but total credits were 39,900. Total debitlər 40,000 idi, total kreditlər 39,900 idi. If the same journal correcting 40,000 is put through, total debts will remain 40,000 and total credits remain 39,900. Yəni, sən yenə də bu səhvi düzəltsən belə, yəni bu səhvi yenə düzəltsən belə, yəni bu səhv debitlərlə kreditlərin balansına təsir eləmədiyinə görə yenə də debitlərlə və kreditlər arasında, cəmi debitlər və cəmi kreditlər arasındakı fərq yenə də olduğu kimi qalacaq. Total debits were different from 100 before the journal and they are still different by 100 after the journal. Yəni fərq səhv düzəldilməzdən əvvəl də 100 idi, səhv düzəldildikdən sonra da 100 olaraq qaldı. This means that journals can only be used to correct errors which require both a credit and an equal debit adjustment. Bu mənaya gəlir ki, jurnal Bu cümləni diqqətlə oxuyun. Bax bu qızıldan dəyərli cümlədir. Bax bu. Yaşılla qeyd edirəm. Bu mənaya gəlir ki, sən jurnaldan yalnız və yalnız total debitləri və total kreditləri bir-birinə bərabər olan double entry-lər verə bilərsən. Yəni, ancaq götürüb debit və ancaq götürüb kredit verə bilmərsən. Bunu deməyə çalışır. Yəni, adjustment belə olmalıdır bu formada. Bu belə deyirsə, biz də F3 syllabus üçün bunu bu formada qəbul edirik. Məsələn, mən istəsəm öz sistemimizdə götürüb ancaq debit və ancaq kredit verə bilərəm. Yəni, mən istəsəm əgər. Yəni, double entry-ni belə verə bilərəm. Manual olaraq əgər edirəmsə, double entry verirəmsə, jurnaldan. Amma F3-ün nəzdində isə bu olmaz. Sən jurnalda yalnız və yalnız debiti kreditinə bərabər olan bir adjustment verə bilərsən. Bunu deməyə çalışır. Nəsə, çox uzatmayaq. Example-ımız var burada. Görək nə deyir bizə. Aha. Deyir ki, listed below are 5 errors which were used as examples earlier in this chapter. Yəni, 5 dənə errorumuz var, hansı ki,
özündən əvvəlki dərsin əvvəlki hissəsini etiv eləyəcək. Write out the journal entries which would yəni bu verilənləri true false correction formasında həll edəyək. Baxın belə false versiyanı yazacağam, true versiyanı yazacağam, sonra işini müqayisə edib correctionı həyata keçirdəcəm. Gəlin baxaq. Deyir ki, business receives an invoice 250 from a supplier which was omitted from the books entirely. Yəni, 250 dollarlıq invoice-i tamamilə yazmağı yaddan çıxartmışıq. Yəni, 250 dollarlıq invoice qəbul eləyəndə normalda double entry-nizə olmalmış olur. Normalda double entry olmalıdır, baxın belə. Yəni, true versiyanı yazıram. Debit purchase. Debit purchase 250. Ondan sonra credit payable 250 olmalıdır. Bunun true versiyası budur. Bunun false versiyası nədir? False versiyası budur ki, sən heç nə yazmamısan. Belə, belə. Düz olmaz. Belə, belə, belə. Və belə. Heç nə yazmamısan. İndi correction-ı nə olacaq uşaqlar? Correction-ı əgər də saxlayın ki, və belə deyim, yazmalı olduğun şeyi yazmaq olacaq correction-ı. Bunu yadda saxlayın uşaqlar. Bunun correction-ı bax belə olur. Bu tipli səhvin true correction-ları, yəni yazılmayan səhvlərin yazılmasıdır sadəcə olaraq. Davam edirik, ikinciyə baxaq. Repair words 150 were incorrectly debited to the non-current asset machinery account instead of repairs account. Burada ne inəmişik biz? Yəni bu elədiyimiz birinci səhvə ənə geri qayda uşaqlar. Burada biz sadəcə olaraq errors of permission eləmişik. Və two sided, yəni ümumiyyətlə, completely yaddan çıxartmışıq. İkinci səhvimiz isə bu errors of principle-dur. 150 dollarlıq elə bir şey, expense-i götürüb cost-a daxil eləmişik. Yəni, non-current asset-in cost-una daxil eləmişik. Yazmışıq belə. Baxın. Yazmışıq bu formada. Səhv olaraq debit, cost, of NCA nə qədər idi məbləğ? 150 və kreditdə kredit tərəfi olacaq onun nə aşağılır? Kredit tərəfi də olacaq məsəl üçün cash kredit cash 150 bu kredit cash tərəfi çox da vacib deyil. Niyə görə? Çünki sən zaten onun kredit tərəfini düz yazmışsan. Debitdə isə cost of non-current asset yazmışsan. Amma əslində bu necə olmalıydı şalır? Əslində sən yazmalıydın debit, repair, expense. Nə qədər? 150. Bu formada. İndi isə bu səhvi düzəldəndə biz nəyə edirik şalır? Baxın, bu səhvi biz düzəldəndə götürüb düz yazdığımız şeyi bir də təzədən yazdırıq heç vaxtı. Biz götürürük, səhv yazdığımız şeyi silirik. Səhv yazdığımız şeyinə debit repair expense yazmışıq, debit eləmişik. Onu silmək üçün biz kredit eləməliyik. Debit, daha doğrusu kredit, repair, expense qeyd edirik. Nə qədər məbləğ? 150. Ondan sonra isə debitdə nə yazmalıyam? Daha doğrusu, üzr istəyirəm, bu true versiya olduğuna görə mənim səhv yazdığım nədir? Mənim səhv yazdığım debit cost of non-current asset-dir. Mən bunu kredit eləməliyəm əslində. Və gəlin onu kredit eləyəm. Və debit eləməli olduğum şey də, baxın budur. Və repair expense-i debit elədim. Cost of non-current asset-də kredit elədim. Yəni, true versiyanın olduğu kimi yazırsınız, hansı ki yazmamışsınız. False versiyada isə səhv yazdığınız məbləği silirsiniz. Yəni, bu qədər sadə. İndi isə keçək bir sonraki səhvə.
The bookkeeper of a business reduces cash sales by 250 because they were not sure what they choose. Seçen represented, in fact, it was withdrawal on account of profit. Allah. Bu o deməkdir ki, uşaqlar, biz withdrawings-i götürüb sales-dan azaltmışıq, drawings olaraq tanımlamışıq. Yəni 280 drawings-i götürüb sales-dan azaltmışıq. Yəni bunun normalda double entry-si belədir. Yəni drawings eləməyin double entry-si, uşaqlar, baxın, belə olur. Debit drawings. Burada mən shift-i dəyişim. Debit drawings 280. Kredit, məsələn, cash 280. Amma biz nə edəmişik? Biz götürüb baxın belə yazmışıq. Kredit cash-i düz yazmışıq. Burada bir problem yoxdur. Çünki onunla bağlı heç nə deyilmir. Heç nə deyilmirsə biz onu düzgün qəbul edirik. Bunu altdan xəttin bir-birinə qarışmasın. Debit isə biz götürüb sales eləmişik. Sales yazmışıq 280. Yəni satışlardan 280 azaltmışıq. İndi isə biz bunu səhifə düzəltmək üçün birinci növbədə doğru yazmalı olduğumuz şeyi yazırıq. Baxın bu formada. Kreditdə isə səhvən debit yazmışıq. O səhvən debit yazdığımızı kredit edirik uşaqlar. Götürürük onu, kredit edirik. Və salam, və bununla da səhvimizi düzəltmiş oluruq. Bu da belə. İndi isə keçək bir sonraki səhvimizin düzəldilməsinə. Yəni bu C bəndi də elə bir baş Errors of Principle-dur. İndi isə gəlin D bəndinə baxaq. Telefon expenses 540 were incorrectly debited to the electricity account. 540 telefon expense. Gəlin baxaq buna. Deməli 540 540 Telefon expense-imiz. Elektrik hesabına 30 durulubdur. 540. Bunun kredit tərəfi cash-dir. Kredit, cash. Və vacib deyil. Niyə görə? Çünki kredit tərəfi düzdür. Səhv debit tərəfi durulubdur. Hara 30 durmalıydıq? 30 durmalıydıq electricity account-a. Yəni true versiyası debit electricity account idi. Deyək ki, amma biz oturmuşuq hara? 30 durmuşuq bunu. Debit telefon expenses. Burada account yazmayayım. Expense yazın. SPL-də çünki biz bunu maddə başlıq altında görürük. Yəni ki, account. İndi bu səhvi düzəltmək üçün nə etmək lazımdır? Bu səhvi düzəltmək üçün çox sadə. Biz götürürük. Elektrik, kredit cash ilə işimiz yoxdur. Debit səhvən elektrisiti eləmişik. Onu götürəcəyik uşaqlar. Kredit eləyəcəyik. Və daha doğrusu, üzr istəyirəm. Debit səhvən telefon expense eləmişik. Onu götürüb kredit eləyəcəyik. Yenə bayaqki səhvdən elədim. True versiyada isə nəyimiz var? Yazmalı olduğumuz debit elektrisiti account var. Onu yazmalıydım, amma yazmamışım. Neyin deməliyəm? Yazmalıyam. Ona görə debit, kredit telefon expense, debit electricity expense. D bəndimiz belə. İndi isə keçək Y bəndinə və Y-də keçməzdən əvvəl qeyd edeyim ki, bu D bəndindəki səhv isə uşaqlar, bu birbaş belə deyək, errors of commission idi. Yəni, eyni təsnifat daxilində, eyni klas daxilində expense accountlarını səhv salırsanız da bu olur errors of commission, nəinki errors of principle. İndi isə Y-yə keçək. A page in the sales day book has been added up 284 28425 instead of 28825. Aha. Burada uşaqlar biz sales day booka məbləği nə qədər göndərmişik? Nə qədər toplamışıq orada məbləği? 28425 toplamışıq. Sales daybook-da normal double entry belə olur uşaqlar. Debit receivable credit sales. Tamam mı? Buradan altdan xətt qoyaq hər ehtimala qarşı.
nə qədər göndərmişik, adap eləmişik? 28425. 28425. 28425 bu formada. Amma əslində nə qədər olmalı idi uşaqlar? Əslində isə olmalı idi, baxaq. 28825. 28825. 28825 olmalı idi. Deməli biz nə qədər az ədəb eləmişik? 400 az ədəb eləmişik. Onda nə etmək lazımdır? 400 çox ədəb eləmək lazımdır. 400 400. Baxın, heç bir suspense account-a ehtiyac olmadı. Receivable credit sales. Baxın bu formada. Bu misalların da həlli belə idi və ən sonuncu səhvimiz də həmçinin bu errors of birbaş bizdə gelir errors of commission. Davam edək. Burada bizdə use of journal entries in examinations. Occasional an examination question might ask you to journalize the transaction. Yəni, nadirən belə deyək. İmtahan sualları sizdən əməliyyatı, yəni burada ifadə eləməyə çalışdıq fikir budur ki, uşaqlar. Yəni hərdən olur ki, sizə bir neçədən double entry verir. Tutaq, məsəl üçün deyir, credit sales-ın double entry-si nədir? Bir neçə nümunə verir. Sən onlardan birini seçirsən və salam. Yəni aşağıda da ona uyğun bir question var. Burada deyir ki, 500-lük credit sales-ın double entry-si nədir? 2 dənə bənd verib A, B. A səhvdir, B düzdür və salam. Yəni vaxt deməyə dəyməz buna görə. İndi burada suspense account-lara girişək. Suspense account as well as being used to correct some errors. Yəni suspense account-larda bəzi errorları düzəltmək üçün istifadə edilir. Are also opened when it is known immediately where to post an amount. Və həmçinin belə deyək, çıxanaq balansında məsəl üçün kreditlər tərəf az olanda, az olan məbləğ qədər suspense account yaradılır. When the mystery is solved, yəni müəmma aradan qaldırılanda, the suspense account is closed. Suspense account bağlanılır. And the amount correctly posted using a journal entry. Və journal entry vasitəsilə də suspense account silinir. Və buna görə də adından da göründüyü kimi o suspense-dir, yəni müvəqqətidir, daimi deyildir. Yəni, ertəliyirsən, müvəqqəti olaraq səhvin düzəldilməsini ertəliyirsən, o vaxta qədər də balansı suspense account vasitəsilə qoruyursan. Davam edək. Suspense account is an account showing a balance equal to the difference in a trial balance. Yəni, sınaq balansındakı fərqin məbləği qədər olur suspense account. Suspense account konkret olaraq debit və yaxud kredit account deyil, debit ola bilər, kredit ola bilər və səhvə bağlıdır. Suspense account is a temporary account, müvəqqəti hesabdır, which can be opened for a number of reasons. Yəni, hansı ki, bir sıra səbəblərə görə yaradıla bilər. The most common reasons are as follows. Yəni, ümumən, əsas, ən ümumi səbəblər aşağıdakılardır. Trial balance drawn up, which doesn't balance. Yəni, sınaq balansı düz gəlməyəndə. I, total debits, do not equal total credits. Total debitlərdən total kreditlər bir-birinə düz gəlmədiyi vaxt. The bookkeeper of a business knows where to post the credit side of a transaction, but doesn't know where to post the debit. Yəni, belə deyək, əgər bookkeeper, tutalım ki, double entry-nin kredit tərəfini hara yazmalı olduğunu bilir, amma debit tərəfini hara yazmalı olduğunu bilmirsə, debitdə onda suspense account-a yazır və yaxud da or vice versa. Yəni, və yaxud da əksinə. For example, cash payment might be made and must obviously be credited to cash. Yəni, nağd ödəniş təzili həyata keçirilməlidir, məsəl üçün. Və bunun sistemə daxil edilməlidir. Və bilirsən ki, bunun nağd ödənişin kredit tərəfi kredit cashdir. Ancaq debit tərəfini isə bilmirsən. But the bookkeeper may not know what the payment is for. Yəni, ödənişin nəyə görə olduğunu bilməyə bilər. And so will not know which account to debit. Və hansı accountu debit etməli olduğunu bilməyəcək. Ona görə də hər iki halda, in both cases, suspense accountdan istifadə olunacaq. A temporary suspense account is opened up until the problem is
sorted out, yani problem aradan kaldırılana kadar. The next few paragraphs explain how this works. Yani növbəti bir neçə paragrafda biz bunun necə işlədiyini görəcəyik misallar üstündə. 2.5 Use of suspense account. Suspense account-un istifadəsi və the trial balance doesn't balance. Sınav balansı düz gəlməyəndə. When an error has occurred which results in an imbalance between total debts and total credits in the ledger accounts. Yəni səhv baş verəndə, hansı ki bu səhv total debitlərlə və total kreditlərin bir-biri ilə düz gəlməməsinə səbəb olacaq, balanslaşmamasına səbəb olacaq. The first step is to open a suspense account. İlk addım suspense account açmaqdır. For example, an accountant draws up a trial balance and finds that total debts exceed total credits by 162. Məsəl üçün, mühasib sınaq balansı tərtib eləyəndə finds that kəşf edir ki, total debitlər total kreditlərdən 162 qədər çoxdur. They know that there is an error somewhere. Onlar bilirlər ki, haradasa nəsə səhv var. But for the time being, they open a suspense account and enter a credit of 162 in it. Və bu vaxtı, yəni o səhvi elə o anda tapa bilmirlər. Çünki səhvin araşdırılıb tapması biraz vaxt tələb edən şeydir. Və həmin o müddəti də sınaq balansındakı bərabərliyi qorumaq üçün suspense account yaradırlar və suspense accounta kredit edirlər 162. As the suspense account now exists, the accountant will not forget that there is an error to be sorted out. 162-lik. Yəni suspense account açılsa belə mühasib yaddan çıxartmır ki, yəni 162 məbləğində düzəldilməli olan səhv var. Now that there is a credit of 162 in the suspense account, the trial balances. Və 162 sınaq balansında suspense account gəlib düşür və sınaq balansında bərabərlik müvəqqəti suspense account vasitəsilə qorunur. Davam edirik. When the cause of the 162 discrepancy is tracked down, it is corrected by means of a journal entry. Yəni sən bu səhvin izinə düşüb onu tapanda, 162-lik səhvin izinə düşüb onu tapanda, onu düzəldəndə journal entry vasitəsilə düzəldirsən. For example, the credit of 162 should be to purchases. Yəni həmin o double entry-nin məsəl üçün kredit tərəfi cash olsa da, debit tərəfi purchase imiş. Yəni 162-lik purchase imiş və sən onu yazmamışmışsan. Nə eləmək lazımdır? Yazmaq lazımdır. Nə eləyirik buna görə də? Sonra özür istəyirəm, debit dedim, amma kreditdir. Yəni bizdə misalın lap başlanğıcından da bizə nə deyirdi burada? Deyirdi ki, suspense account kreditdə yaradılıbdır. Yəni, debitlər kreditləri ötüb keçir, eləmi? Bu, bayaqki nümunə deyil, bu fərqli bir nümunədir. Debitlər kreditləri, yəni kredit tərəf boşdur, 162, amma kredit tərəfdə purchase olmalı idi. Amma onu yazmamışıq deyə, yerinə suspense account yazmışıq. İndi onun üçün biz nə etməliyik? Kreditdə yaratdığımız suspense accountu silməliyik correction zamanı. Ona görə debit veririk, 162. Və kreditdə nə yazmalıydıq əslində? Purchase yazmalıydıq, eləmi? Və purchase yazırıq və bu formada correction-ı həyata keçirdirik. Ondan sonra davam edək. Transposition error. Transposition error zamanında suspense account yaradılır. Bizim bayaq baxdığımız nə idi ki? The bookkeeper of Mixam Gladley Corporation made the transposition error when entering an amount of sales in the sales account. Qısası, şirkətin bookkeeperi transposition error edibdi. Instead of entering the correct amount of 37.453.6, they entered 37.543.6. Yəni 4 ilə 5-in fikir verirsiniz yerini səhv saldılar. Və burada deyil onu deyir. The trade accounts receivable were posted correctly. Yəni double entry receivable tərəfi düzgün qeyd olunubdu. Ancaq satış tərəfi səhv qeyd olunubdu. Nə qədər fərq verir uşaqlar? 90 qədər fərq verir. Fikir verirsiniz. Yəni bu deməkdir ki, satış tərəfi 90 az yazılıbdır. Və ona görə də suspense account yaradılıbdır kreditdə.
Daha doğrusu onu dəqiqləşdirək. Bunu gəlin biz true false correction vasitəsilə həyata keçirdik hesablanmasını. Elə daha rahat olar məncə. Baxın 37453.6 37453.6 qısası uşaqlar götürüb elə bil ki məbləği çox yazıblar. Transposition error edib çox yazıblar. 37453.6 yazıblar. Və burada da bu. Daha doğrusu burada bir rəqəm budur. Buradakı rəqəm baxın budur. Yəni bu formada qeyd eləyək. İndi vəziyyət nədir burada uşaqlar? Vəziyyət baxın belədir. Biz aktual olaraq götürüb yazmışıq belə. Debit, receivables, credit, sales. Və səhvi belə eləmişik. Receivable düz yazmışıq, credit, sales-i səhv yazmışıq. Ancaq biz, baxın, yazılışı bu formada həyata keçirtməliyik. Yazmalıydıq, baxın belə. Bir fikir verin, sales tərəfi nə qədər çox yazmışıq. Sales tərəfi 4, biz çox yazmışıq 90 qədər. Eləmi? Gən qıraqda biz yoxlayaq bunu, görə həqiqətən də fərq belə verilməyibsə. Bərabərdir 37, 4543.6. Çıxılsın nə? Çıxılsın 37453.6. 37453.6. Ha, burada mən vergül qoymaq lazımdır. Vergül qoymaq lazımdır. Fərq həqiqətən də 90 verir bizə uşaqlar. İndi 90 qədər fərqi tamamlamaq üçün nə etmək lazımdır? Burada debitdə suspense account yaratmaq lazımdır. Suspense account, yəni yaradılır. 90 qeyd edirik. Və sonra isə correction zamanı həmin o 90-lıq suspense account-u biz kredit eləyəcəyik. Kredit suspense account 90. Debit isə yazacağıq nə? Satışları fikir verin, çox yazmışıq. Satışları 90 qədər azaltmaq lazımdır. Debitdə sales yazırıq 90 və salam səhvimizi düzəldirik. Bu formada. Ondan sonra bu errors of transposition idi. Transposition-a görə də gördünüz ki, biz suspense account yaratdıq və düzəlişə həyata keçirdik journal entry vasitəsilə. Gəlin errors of omission-a baxaq. Errors of omission-da nə baş veribdi? Debit credit. Double entry-miz nədir? Double entry-miz Gottnership Builders Snip Gottnership Builders paid the monthly salary checks to its office staff. The payment 5250. Yəni 5250 maaş ödəmişik. Was correctly entered cash account. Maaş ödənişinin double entry-si nədir uşaqlar? Gəl birinci onun true versiyasını yazaq. Baxın. Buradan biz true versiyasını qeyd edəyək onun. Control lines. True versiyası nədir? Debit, wage, expense, credit cash. Nə qədər olmalıdır məbləğ? 5250. 5250 və 5250. Okey. Bu formada biz nə səhv eləmişik? Bookkeeper omitted debit the office salaries. Yəni debit tərəfi yazmağı yaddan çıxardı bizim bookkeeperimiz və debitdə nə yazıb? Debitdə heç nə yazmayıb uşaqlar. Ona görə də burada düzəliş zamanı suspense account yaradılır. Yəni balansı qorumaq üçün buraya yazırıq. Suspense, mən bundan əvvəlki nümunədə səhv edəmirəmsə suspense account-u götürüb true versiyada yazdım. Yəni o səhvi nəzərə alın, zəhmət olmasa. Yəni
dediğim o suspense account yani fair actual'da yazılmalıydı. Yani burada yazılmalı değildi. Biraz beyin yandıran mövzudur ama yani məsləhət görürəm ki, birinci testləri işləyəsiniz, sonra testlərin üstündə biraz başlandırasınız, ondan sonra gəlib dərsə qulaq asasınız. Belə eləsəz sizin üçün çox asan olacaq. Yəni deyilən hər şeyi o saniyə tutacaqsınız. Deməli, suspense account. Suspense account harada yaradırıq uşaqlar? Əlbəttə ki, debitdə yaradırıq. Debitdə suspense account yaradırıq. 5250. 5250. Və həmin o yaratdığımız suspense account-u correction zamanı silib wages expense yazmalıyıqsa onu yazırıq. Götürüb burada qeyd edirik wages expense və yaratdığımız suspense account var idi uşaqlar. Həmin o suspense account-u da buradan silirik. Baxın belə. Və həmçinin correction-ımız olur bu formada. Gəlin baxaq. Debit of salaries account. Of salaries-i mən wages deyirəm. Belə böyük fərq eləməz. Kreditdə suspense edirik. Baxın bu formada. Double entry-miz belə. İndi davam edək. Bir sonraki example-a keçək. Errors of commission var. Errors of commission-da bookkeeper might make a mistake by entering what should be a debit entry as a credit or vice versa. Yəni, debiti kredit, krediti debit olaraq yaza bilər bookkeeper. For example, like credit customer 460. Of the 660, say, oh, 2 hash down. 3 filling contractors. Allah. But hash down's bookkeeper debits 460 on the receivable account in the nominal ledger by mistake instead of crediting the payment received. Yəni, müştəri aşdayana 660 qul borcludur, amma onu 460-ına ödür. Özünüzü çaşdırmış olun. Və 460 pul ödəyəndə, pulu qəbul edən tərəf, baxın, double entry-sini bu formada yazmalıdır. Pulu qəbul edən tərəf, double entry-sini bu formada yazır. Pul qəbul edib, eləmi? Yazmalıdır debit cash, kreditdə receivable, yəni alacağını silməlidir. Nə qədər? 460, 460. 460, 460. Ancaq bizim mübarək bookkeeper-imiz yenə neyib? Bir qəhrəmanlıq edib. Gəlin onun elədiyi qəhrəmanlığı biz kəşf edək. Görə neyib? 460 receivable account-u götürüb debit edib 460. Yəni, bunu kredit yazırıq normalda, amma götürüb burada bu debit yazıb. Belə olan təqdirdə kreditdə tez bir dənə suspense account yaradırıq ki, balans qorunsun. Aydın bunu. Nə qədər olur o? 920. 920-lik suspense account yaradırıq. Və həmin correction zamanında həmin suspense account-ı silmək lazımdır. Yazırıq debit suspense account 920. Ondan sonra, baxın, burada yazmalı olduğumuz nələr var. Receivable-ı debit eləməyə əvəzinə götürüb kredit eləmişik. Elə deyil. Daha doğrusu kredit eləməyə əvəzinə götürüb debit eləmişik. Yəni biz receivable-ı azaltmağa əvəzinə artırmışıq. Onda biz götürüb receivable-ı 2 qat azaltsaq, kredit receivables. Onda elədiyimiz səhv düzəltmiş olaraq uşaqlar. Bunun üstündə bir balaca təfəkkür eləyin, başa düşmürsünüzsə, sadədir. Yəni bir şeyə artırmaq əvəzinə azaldırsansa, düzəltmək üçün 2 dəfə artırmalısın və yaxud bir şeyi azaltmaq əvəzinə artırırsansa həmin məbləğ qədər həmin şeyi düzəltmək üçün 2 dəfə azaltmalısın. Belə sadə bir məntiqdir. Ona görə də debit suspense account 920, credit receivables 920 bu formada. Ondan sonra burada da T account var. İstəsəz baxa bilərsiniz. T accountdan əgər anlayışınız zəifdirsə, onda qaydın chapter 4-də baxın. Orada T accountların hamısını detallı şəkildə izah eləmişik. Use of suspense account. Suspense account-un istifadəsi. Not knowing where to post a transaction. Əməliyyatı hara qeyd eləməli olduğumuzu bilmədiyimiz halda, tutalım ki, debit və kredit verirsən, double entry. Kredit tərəfi kəşə daxil eləməli olduğunu bilirsən, amma debit isə ödənişin nəyə görə olduğunu bilmədiyinə görə hansı accounta daxil eləməli olduğunu bilmirsən. Yəni, belə hallarda baş verir. Baxın,
The another use of suspense account occurs when a bookkeeper doesn't know where to post one side of a and yani deyir. Qeyri-adi bir şey yoxdur. Bu kimi hallarda da biz suspense account'dan istifadə edirik. Yəni məsəl üçün debit tərəfdə account adı bilməyəndə götürüb debit suspense yazırıq. Example. Yəni bunun nümunəsi də var uşaqlar. Nümunəni oxuyun. Qeyri-adi bir şey yoxdur. Yəni çətin bir şey deyil bu. Özünüzü qətiyyən qorxutmağa ehtiyac yoxdur. Windfall adında bir şirkət var. 620 pul qəbul edib. Ancaq bu pulu niyə görə qəbul elədiyini bilmir, eləmi? Ona görə də müvəqqəti olaraq debit cash yazır. Debit tərəfin cash olduğunu bilir. Kredit tərəfi isə hansı hesabdan azaltsın, nə yazsın, ora bilmir. Ona görə suspense 620 yazır. Sonra isə çatır ki, buna həmin müştəri buna borcluymuş, eləmi? Ona görə də götürür receivable-ları kredit edir. Suspense account da debit eləyir, müvəqqəti hesabı bir dəfəlik silir. Və salam. Bütün məsələ bundan ibarətdir. Suspense account. My account might contain several items. Müəyyən itemları ehtiva edə bilər suspense accountlar. If more than one error or an identifiable posting to a ledger account arises during an accounting period, they will all be merged together in the same suspense account. Yəni, bir yox, bir neçə dənə səhv olanda, yəni sınaq balansında bərabərliyi pozacaq səhv olanda. Onların hamısına görə uşaqlar, suspense account yaradılır. Onların hamısına görə, yəni bir dənə suspense account balans yaradılır. Indeed, həqiqətən də, until the causes of the errors are discovered, the bookkeepers are unlikely to know exactly how many errors there are. Yəni, bütün səhvlər həll olub bitməyənə qədər, bookkeeper bilməyəcək ki, neçə dənə sınaq balansındakı bərabərliyi pozan səhv vardır. An examination question might give you a balance on a suspense account together with enough information to make the necessary corrections. Yəni, imtihan sualında sənə suspense accountun balansı düşəcək, məsəl üçün bildisi verəcək orada və yetərli qədər də informasiya verəcək, hansı ki o informasiyalar əsasən sən correctionlar həyata keçirtməlisən. Leaving a nil balance on the suspense account və bütün o səhvləri düzəldəndən sonra suspense account sıfırlanacaq. Correct balances on various other accounts. Düzgün balansları da digər accountlara göndərəcəksən, aid olduqları accountlara yəni. In practice, of course, finding these errors is far from easy. Yəni, praktikada isə bu səhvlərin hamısını tapmaq olduqca çətindir, yəni. Elə də asan deyil. Exam focus pointimiz var burada. For each error, apply the following method. Yəni, hər bir error üçün aşağıdakı metodları tətbiq et. What is the correct entry? Correct entry nədir? Yəni, true versiya nədir? Baxın, mən burada yazıram, true versiya nədir? Onu deyir. What entry has been made, if any? Yəni, false versiya nədir? Faktik olaraq, hansı double entry daxil edilibdir? What is the entry needed to correct the error? Yəni, correction nədir? Correction-ı bu işini müqayisə eləyib, elə ortaya çıxardırıq. Ondan sonra, the other side of the entry then goes to suspense account. Yəni, double entry-nin digər tərəfi correction-da. Baxın, bu. Gedir suspense account-a, suspense account-u silir. E.g. if entry above is a debit, then the entry in the suspense account will be credited. Yəni, burada correction-ımız kreditdir, elə deyil, suspense account-a debit tərəfi gedəcək onu. Bunu deməyə çalışır. Nəsə, belə, suspense account-lar temporaridir, yəni müvəqqətidir. Başlayaq həddələməyə. T, Down and Co. Bu nədir belə? Qısaca, şirkətimizin adı budur, ilin sonunda. Imbalance in the trial balance was revealed, which result in the creation of suspense account with credit balance. 1040. Qısası, 1040 suspense account əmələ gəlib. Elə mi? Kredit balansda. Kreditlər tərəfdə elə bil ki, sınaq balansı 1040 əsli olduğuna görə suspense account orada yaradılıbdır. Baxın, bu 1040-ı suspense accountun kreditində qeyd edirəm burada. Buradan suspense account yaradıram. Bunun kredit tərəfində 1040 qeyd edirəm. Və buna nə düşərlər? Əlbəttə ki, bildiyidir. Bildiyimiz 1040-dır. Buradan da bir xeyt çəkim, lap belə T account-a oxşasın. Oldu bizim T account-umuz.
Bundan sonra true false correction'lar verəcəyik, false true correction'lar verəcəyik. Deməli baxaq aşağıdakıları investigation revealed the following errors. Aşağıdakı səhvlər kəşf edilib, tapılıbdı. Bu səhvlərin bir-bir düzəldi və suspense account-a necə təsir edir? Öz gözümüzlə görək. The sale of goods on credit min. Yəni nisiyə mal satmışıq. Onun normalda double entry-si necə olur? Debit, receivables, credit sales olur. Elə deyil. Min, min. Min və min. Belə. Bu formada. İndi biz nə edəmişik? Has been omitted from the sales account. Yəni bu sales account-da yazmağı yaddan çıxartmışıq. Receivable ilə bağlı bizə nəsə deyir. Xeyr, receivable ilə bağlı bizə heç nə demir. Amma sales account-da isə biz bunu yazmağı yaddan çıxartmışıq. Bu səhvi düzəltmək üçün nə etmək lazımdır? Birinci növbədə bu səhvi görə uşaqlar. Suspense account vaxtı ikən yaradılıbdır kreditdə. Suspense account nə qədər? 1000 qədər yaradılıbdır. İndi həmin o correction zamanı isə suspense account silinəcək. Debit suspense, credit yazacaq. Ümumiyyətlə üzr istəyirəm. Burada bir şey səhv elədim. Bizdə məsələ nədən ibarətdir? Bizdə məsələ bundan ibarətdir ki, receivable-da problem yoxdur. Sales-ı yazmağı yaddan çıxartmışıq. Aha. Heç bir şey, hər şey olduğu kimi düzdür. OK, devam edək. Debit suspense min. Min qeyd elədi. Suspense account-ı sildim, vaxt ikən yaratdım. Credit isə sales qeyd edəcəm. F2 sales min. Bu formada. Mən də çox üzr istədim. Onda üzr istəməyimə görə də bir dəfə üzr istəyim. Qoy düzəlsin. Credit sales. Burada correction-dakı suspense gedir baxın bura. Debitə. Nə qədər? 1000. İndi niyə görə bu getmir? Yəni actual-dakı suspense getmir, correction-dakı suspense gedir. Çünki actual-dakı suspense-lər var. Onların hamısına görə zaten bir dənə suspense account yaradılıb və onların hamısının nəticəsi bu 1040-dır. Və biz bu 1040-ı silmək üçün burada correction-lar veririk və suspense account-a artıq yalnız və yalnız correction-dakı balanslar, debitlər, kreditlər gedir. Bunu yadda saxlayın. Bu birinci bizim düzəlişimiz idi. Gəlin indi ikinci düzəlişimizi həyata keçirdək. Delivery and installation costs 240 on a new item of plant and had been recorded in the cost of sales. Baxın indi uşaqlar, bu 240 delivery and installation-dır. Onun normal double entry-si debit cost of NCA-dir. Kreditdə deyək ki olsun cash. Nə qədər? 240. Biz isə götürüb onu baxın bu formada yazmışıq. Debit cost of goods sold, credit, cash. 240 bu formada. Bu səhvi düzəltmək üçün sadəcə olaraq götürüb cost of sales-dən çıxardırıq və cost of non-current assets-ə atırıq həmin balansı. Yazırıq debit cost of non-current asset 240. Hansı ki o kapitallaşdırılmalı olan dəyərdir. Kredit isə cost of goods sold. 240. Və salam. Burada biz nə eləmişik? Burada biz sadəcə olaraq error solve principle eləmişik. Bu formada. Və burada heç bir suspense account-a ehtiyac olmadı. Üçüncü. Cash discount 150 paying a supplier. GW had been taken. Yəni 150 cash discount-un double entry-sini vermişik. Elə mi? Yəni actual olaraq 150 cash discount-un double entry-sini vermişik. Uşaqlar. Yəni uşaq debit payable 150 credit 150 discounts received. Elə mi? Arxasını oxuyaq. Deyir ki had been taken even though the payment was made outside the time limit.
Ancaq deyir, ödənişin vaxtı keçib də. Ödənişin vaxtı keçibsə, deməli, diskantdan istifadə eləmək olmaz. Discount had been taken ola bilməz. Onda deməli, bir səhv eləmişik. Nə eləmək lazımdır? Ən doğru halda heç nə yazmamaq lazım idi uşaqlar. Ən doğru halda, yəni true versiya budur ki, heç nə yazmırsan, boş saxlayırsan tamamilə. Və bu səhvi düzəltmək üçün götürüb bu verdiyin double enter-ni silmək üçün tərsinə double enter verməlisən. Yazmalısan debit yazırıq, debit discount received 150, kredit də payable 150 və salam, burada heç bir suspense accounta ehtiyac yoxdur və buradan suspense accounta heç bir məbləğ getmir uşaqlar. Bu belə, buradan devam edəyək biz. No adjustments had been made for closing inventory 240. Yəni, closing inventory üçün heç nə yazılmayıb da. Yəni, actual variant nədir? Actual variant, baxın, budur uşaqlar. Actual variant budur ki, heç nə yazılmayıb. Amma closing inventory-ə görə double enter yazılmalıdır. Həmin double enter nədir? Debit, inventory, account, kredit dənə, kreditdə closing inventory, yəni və yaxud digər adı ilə daha ümumi şəkildə desək, kredit cost of sales edirsiniz. İndi buradan bunu düzəldək, mən xoşuma gəlmədi. Inventory olsun. Nə qədər idi məbləğ? 240. Yəni olmalı olan budur. Belə olan halda bizim correction-ımız, baxın, elə true versiyanın özü olur birbaş. Buradan da suspense account-a heç nə göndərmir uşaqlar. Baxaq 5-ciyə. Purchase of raw materials 350. Xam malın alışı. Onun double entry-si belə olacaq. Debit, yəni true versiyasını yazın. Debit, purchase, kreditdə cash və yaxud payable. Böyük ehtimalla payable olar. Baxaq görür, bəlkə cash alıb. İndi purchase account 850. Fərqi yoxdur. Cash və yaxud payable. İstəyir payable olsun, istəyir cash. Alışımız nə qədərdir? Alışımız 350-dir. Burada 350 olmalıdır məbləğ. 350. Yəni, kredit payable və yaxud cashdən söhbət eləmir. Ona görə bizə vacib deyil. Çünki o hər nədirsə, o düz yazılıbdır. Bunu bax, belə də yaza bilərəm sizin xəttinizə. Bu formada da yazmaq olar bunu. Və yaxud cash. Eyni formada bunu da belə yazıq. Və yaxud cash. Debitdə isə biz nə yazmışıq? Debitdə 350-ni götürüb 850 yazmışıq. Debit purchase 850. Baxın, nədə görürsünüz, total debitlər kreditlərdən çox olubdur. Ona görə də kreditdə suspense account yaradılıb. Və o bizə veribdir nə qədər? 500. Və bu suspense account-u correction zamanı silmək üçün debit eləmək lazımdır. Nə qədər? 500. Və kreditdə nə yazırıq uşaqlar? Kreditdə də götürürük purchase-ümüzü. 500 azaldırıq. Nəticə itibarən bu 500 gedir suspense T account-un debit tərəfinə düşür. 500. Baxın, bu formada. Davam edirik. Görək, başqa nə səhvimiz qaldı. Bir dənə də errorumuz var. Ən axırıncısı. The purchase returns debit included sales credit note for 230, which had been entered correctly in the account of the customer's concerned, but included with purchase returns in the nominal ledger. Yəni, purchase returns debit-a götürüb credit note daxil eləmsən, hansı ki onu sales returns-a daxil edirsən. Yəni, normalda bu sales returns uşaqlar, sales returns-un double entry-si, yəni kredit notun double entry-si. Baxın, bu formada olur. Gəlin, buradan bir dənə xətt çəkəyə geçək. Altdan qeyd edək. Formada yuxarıda çəkin, qeyd edəyim. Baxın, bu formada olur normalda. Debit, sales, returns, kreditdə
receivables. Sales returns məbləğ nə qədər olmalıdır? 230. 230. 230. Baxın bu formada. Və indi biz nə yazmışıq? Biz götürüb sales returns-ü yazmışıq purchase returns-ı. Ancaq digər tərəfini customer-in adı ilə bağlı olan tərəf hansıdır? Receivables-dır. Receivables tərəfini biz düz yazmışıq. Orada problem yoxdur. Nə qədər? 230. Ancaq debit sales returns yazmaq əvəzinə yazmışıq credit purchase returns. Nə qədər? 230. Çünki bir şey purchase returns olaraq yazırsansa, göndərirsənsə purchase returns tabuka, orada purchase returns olaraq qeyd edəndə o normalda kredit olaraq qeyd olunur. Ona görə də bu normalda kredit olaraq səhvən qeyd olunubdur. İndi bu səhvə görə bizim suspense accountumuz əmələ gəlibdir. Debit suspense account nə qədər əmələ gəlibdir? 460. Baxın bu formada. İndi bu suspense account-ı siləndə biz kredit də siləcəyik. Yazacaq kredit suspense account 460 və debitdə isə biz səhvən kredit elədiyimiz purchase returns-ı debit eləyəcəyik. Yazacaq debit purchase returns 230 daha doğrusu. Və nəyə yazmamışıq? Debit sales returns-ı yazmamışıq, amma onu yazırıq uşaqlar. Baxın bu formada. Və buradan da suspense account-a kredit gedir 460 qədər. Qeyd edirəm, 460 qədər kredit gedir. Və nəticə etibarilə suspense account-un kredit tərəfi də, debit tərəfi də 1500-dür və suspense account sıfırlanır uşaqlar. Suspense account bütün bu səhvləri düzəltdikdən sonra gördüyünüz kimi sıfırlanır. Alt tanış bayağı o. Qeyd edək. Buradan sıfır. Buradan da sıfır. Yəni suspense account sıfırlandı. Daha doğrusu sıfır yox. 1500. 1500. Yəni bir-birinə bərabərdirsə balans nəticə etibarilə və CD yoxdursa gördüyünüz kimi. Deməli, account sıfırlanıbdır. Və bütün səhvləri düzəltdi və suspense account-da içərən bütün səhvləri düzəldəndən sonra suspense account gördüyünüz kimi sıfırlandı. Gəlin baxaq cavablarımıza. Görə nə istəyir bizdən? Cavablarımız tabla enterlərə özünüz baxa bilərsiniz. Suspense account gördüyünüz kimi bizə düz verdi. Deməli, biz A bəndini də elədik. Double enterləri verdik. B bəndini də elədik. İndi gəlin C bəndinə baxaq. Pre-order discovery of errors. Profit was calculated 35.750 at the profit for the year. Gross profit 35.750 imiş. Net profit də 18.500 imiş. Uşaqlar, SPL hesabatında. Gəlin buradan onu qeyd edək biz. Belə bir şey qeyd edək. Baxın. Gəlin qeyd edək bu formada. Buradan bizim SPL hesabatımız olsun. Bunları da buradan silək. Qəşək, səliqəli formada. Delete, delete, delete. Gəlin burada səliqəli bir şey yaradıq. Buradan da sales-ları qeyd edək. Cost of goods sold var, məsəl üçün. Nəhayətdə gross profit var. Gross profit nə qədər imiş? Səhvlər düzəldilməzdən əvvəl 35.750 imiş. 35.750. Axır, bizim ən qədər expense-lərimiz var imiş. Expense-lərimiz var imiş. Və o expense-lərin çıxanda bizim əlimizdə nə qalırmış? Şuralar net profit qalırmış. Gəlin onu da buradan qeyd edək. Məsəl üçün, net profit. Net profit bərabər olacaq. Əlbəttə ki, 35.750 çıxılsın. Burada bütün bu xərclərin hamısının cəminə. Burada isə elə bir rəqəm yazaq ki, bizim net profitimiz bizə 18.500 versin uşaqlar. Həmin məbləğ də 17.250-dir. İndi isə gəlin bu verilənləri nəzərə alaq. Görək bizdə expense-ə gedənlər nələr var. Baxın indi, burada sales yazmamışdıq. Fikir verin, correction zamanı sales yazdıq. Deməli, bizim sales-ımız nə olmalıdır uşaqlar? Bizim sales-lərimiz 1000 qədər artmalıdır. Bura nümunə üçün bir sales yazaq, məsəl üçün.
Deyək ki, bu bərabər olsun 35.750-yə sales-lər ilə bərabərdir 35.750. Sadəcə bir nümunə olsun deyə yazıram. Cost of sales 0-dır və gross profit də bərabər olsun 35.750 çıxılsın 0 olan gross profit. Və bizim burada bu correction-a əsasən satışlarımız nə qədər artmalıdır? Bizim satışlarımız 1000 qədər artmalıdır. Gəlin artıraq satışları 1000 qədər. Digərlərinə baxaq. Baxaq məsəl üçün ikinciyə. İkinciyə deyir ki, fikir verin, SPL hesabatında bu cost of sales-ə necə təsir edir sizcə? Diqqətlə baxın. 240 debit cost of non-current asset eləmişik, yalnızca credit cost of sales eləmişik. Bu deməkdir ki, bizim cost of sales-imiz azalmalıdır ki, 240. Fikir verin, bizim profitimiz artacaq. Baxın, profitimiz artdı. Yəni, cost of sales-ı azalırıq orada. Bundan əlavə. Görək nəyimiz var bizim? Discounts received. Baxın, discounts received normalda, yəni belə olsaydı, bu gedib düşüb cost of sales-ə. Tamam, sizin cost of sales-ınızı azaldır, satışınızın maya dəyərini. İndi biz bunu correction zamanı tərsinə çeviririksə, onda discounts received gedir, düşür cost of sales-də, cost of sales-ı artırır, çoxalır. Ona görə də bu müsbət cost of sales üçün müsbət olacaq bu, yəni debit cost of sales olacaq. Bunu siz haradan görə bilərsiniz? Gəlin bura, səhifə 251 yazın, burada aşağı verin, important olan hissə var. Cash discounts received are deducted from the cost of sales in the statement of profit or loss. Yəni, discount received cost of sales-dən çıxılır. Aydındır mı? Və tərsinə, əgər provodka verirsənsə də, onda gərək cost of sales-i debit eləyəsən, artırasən correction zamanı. Ondan sonra, gəlin üçüncüyə keçək, inventory account. Inventory accountumuz, closing inventory, bu SPL-a gedəcək, profitə təsir edəcək. Bu gedir sizin cost of sales-ınızı azaldır. Sales-ınızı azaldır. Nə qədər? 240 qədər. Bu belə. Ondan sonra baxaq digərinə. Suspense, credit purchase. Bu gedir sizin purchase-lərinizi kredit edir və profitinizi artırır. Daha doğrusu, minus 500 qeyd edirsiniz. Və burada fikir verin, debit sales returns var 230. Yəni, bu bizim satışımızı uşaqlar. Niyəcək? Bu bizim satışımızı 230 azaldacaq. Və eyni zamanda da debit purchase returns var. Yəni, purchase-ləri debit edirsə bu. O zaman, yəni, correction da o, yəni. Normalda purchase returns elə kredit olur. Amma correction olduğuna görə bu debitdir. Və bu da gedir cost of sales-i nəyiniyir? Uşaqlar 230 qədər artırır. Nəticə itibarilə profitiniz 460 qədər azalmış olur. Sales-dən 230 azalma və cost of sales-də 230 artma. Bu belə, başqa nəsə qaldı mı? Başqa belə bir şey qalmadı uşaqlar. Net profit-də qeyd edirəm ki, 19.870 qədər düz mü aldıq? Buradan gələk səhifə 294-də. 294 görə düzmə aldım. 19.870, 19.870 düpbədəyiz. Gross profit-də 37.120 olmalıdır. Ancaq burada adjusted gross profit biraz fərqlidir. 36.830-dür. Niyə görə? Yəni, bu hissəni biz tapaq. Şalar, sorry, bu mənim səhvimdir. Burada mən bu 230-u çıxmalıydım haradan? Çıxmalıydım sales-lərdən. Amma mən onu çıxmışam gross profit-dən. Məsələn, 37, 120. Bunu belə düzəltdik. Burada gross profit-in düz gəlməməsinin bir zədənə səbəbi var. Uşaqlar. O da baxın, bu inventory məsələsidir. Inventory məsələsini gəlin diqqətlə oxuyaq. Bu hissəni mən səhv elədim. Yəni, gəlin bunu diqqətlə oxuyaq, düzgün şəkildə həyata keçirdək həndini. Ondan sonra bu gross profit hissəsi düzələcək. Net profit düz gəlir, düzdür, amma gross profiti düzətmək lazımdır. Gəlin baxaq, inventory hissəsində nə deyirdi bizə? Baxın, burada inventory hissəsində bizdə əlavə informasiya varmı?
No adjustments had been made for closing inventory. Görün mən nə səhv eləmişim. Dördüncü de deyir. No adjustments have been made for closing inventory. Bəs yaxşı, closing inventory ilə bağlı nəsə əlavə informasiya var mı burada? Closing inventory ilə bağlı heç bir əlavə informasiya yoxdur uşaqlar. Yəni burada nəsə əlavə bir informasiya görürsünüzsə, yorumlarda yazın, mən də bilim. Yəni burada closing inventory ilə bağlı heç bir əlavə informasiya yoxdur. Ancaq double entry-sinə gəlin baxaq. Double entry-sini isə şərtə uyğun şəkildə verməyib. Double entry-sini tamamilə fərqli bir double entry olaraq veribdir. Closing inventory deyir 210 üçün adjustment edilməyibdir. Onu adjust eləsək, mən onu düz yazmışam əslində, belə çıxır ki. Mən bunu düz yazmışam. Adjust edilməyibdir səhvən. Adjust olunmalı idi. Mən də nə elədim? Adjust elədim. Və hər şeyi yerinə yazdım. Closing inventory gedib düşdü cost of sales-a. Amma burada isə cavabda double entry-yə fikir verin. Cavabda double entry-ni götürüb verib stationery, inventory of stationery, debit inventory of stationery, credit stationery expense. Hansı ki, heç bir stationery-dən söhbət getmirdi yəni. Bəlkə burada siz görürsünüz, mən görmürəm uşaqlar yəni. Şəxsən mən görmürəm. Yəni orada heç bir stationery-dən söhbət getmir. Ona görə bu misalın özünün çatışmazlığıdır. Misal tərtib eləyənlərin özlərinin elədiyi bir səhvdir məncə. Mən bunu belə qiymətləndirirəm. Ona görə də bununla bağlı sizə nə deyim? Bununla bağlı sizə bunu deyim ki, uşaqlar, mən düz həll eləmişəm. Sadəcə olaraq burada o misalda səhv eləyiblər, double enter-in, stationery-in double entry-sini düzgün verməyiblər. Məncə siz elə bu formada, mənim həll elədiyim formada həll eləyin. Bunu istəsəniz öz müəllimlərinizlə və yaxud öz yoldaşlarınızla müzakirə eləyib, mən nə qədər səhv və yaxud haqlı olduğumu özünüz üzə çıxarda bilərsiniz. Yəni, amma mən yenə də sizə deyirəm, özünüzü yormayın boş yerə. Məncə kitabda verilən səhvdir yəni. İnformasiya yanlış verilib bizə. Yəni double entry ilə bağlı olan double entry bizə yanlış şəkildə verilib. Bu belə, bizim cavabımız belə olmalıdır. Vəssalam. Burada da mən sadəcə olaraq bu 230-u gross profitdən çıxmışdım. Birbaş çıxmışdım. Amma o salesdən çıxılmalıdır. Səhv eləyib çıxmışdım da. Yəni texniki səhv eləmişdim. Götürdüm onu buradan çıxdım. Yenə gross profit eyni məbləğ verdi mənə. Belə bir dəyişiklik olmadı. Yəni ciddi bir dəyişiklik. Amma bu inventory hissəsi yenə də sizə deyirəm. Yəni bu düzdür. Mənim yazdığım düzdür. Amma orada yazılan double entry isə şərtlə düz gəlmir. Yəni. Çünki orada şərtdə heç bir stationary expense-dən söhbət getmir. Bu belə. Davam edək. Exam focus pointimiz var burada. If you are asked in an exam question to calculate the balance remaining on the suspense account after certain errors have been adjusted, the key is to first recognize which errors affect the suspense account. Deyir ki, imtihanda sənə suspense account adjust eləmək deyə bir sual düşsə, birinci sən fikirləş gör ki, hansı səhvlərə görə suspense account yaradılır ki, onu düzəldəndə də suspense account-a təsir eləsin. And then put the adjustments through correctly as in the above example. Yəni, yuxarıdakı nümunə kimi sən də seç oradan suspense account yaradılmalı olan səhvləri, onları düzəlt və ondan sonra suspense account-a o səhvlərə görə adjustment həyata keçir. Bu qaydada İndi isə oxuyuq 2.13-ü. Effect on corrections of errors on profit for the year and total assets. Yəni, profitə, correction of errorların profitə və total assetləri olan təsiri. In the exam questions on errors often ask you to give the correct of to give the effect of the correction of the error on profit for the year of the statement of financial position total. Work through the following questions to make sure you understand how to do this. İmtahanda suallar, errorlarla bağlı suallar tez-tez correctionların profitə və soft hesabatına olan təsirini soruşur. Və aşağıda olan misalı deyir işdəki o cür suallara hazırlıqlı olasın. Yəni, bu question-dan söhbət gedir. Lap yaxşı. Gəlin bu question-ı da bir yerdə işləyək uşaqlar. Oxuyaq bir yerdən. Company statement of profit or loss for the year 31 dekabr 2015 show a profit for the year 65.000. Yəni, SPL hesabatında biz görürük ki, profit 65.000-dir.
It was later found that 18,000 paid for maintenance to motor vehicle had been debited to motor vehicles at cost account and had been depreciated as if it was a new motor vehicle. 18,000 değerli bir expense'i götürüp kapitallaştırmışız. Sonra kapitallaştırandan sonra 18,000'i bir defa da 25%'den amortizasyon edilmişiz. Özde straight line basisine. Ve what would the profit for the year be after adjusting for this error? Bu sehvi düzeldiğinden sonra bizim profitimizin məbləği necə olacaq? Sual budur. Gəlin bu elədiyimiz səhvləri birinci yazaq. En sonunda da correctionlar yazarıq. Baxın, birinci deməli nə eləmişik? Profitimiz 65,000, onu qeyd edəyərik. 18,000 expensimiz olubdu uşaqlar. Debit əslində olmalıydı. Debit. Maintenance cost. Debit maintenance cost olmalıydı uşaqlar. Nə qədər olmalıydı maintenance cost? 18,000. 1, 2, 3. Və kreditdə deyək ki, cash. Bu formada. Ancaq biz nə eləmişik? Biz götürüb debit cost of non-current asset qeyd eləmişik. 18,000. Və kreditdə cash-i yenə olduğu kimi qeyd eləmişik deyək ki. Orada bir səhvlik yoxdur. Bu formada. Bu bizim birinci səhvimizdir. İkinci səhvimiz isə bundan ibarətdir ki, biz bununla kifayətlənməmişik. Götürüb ondan sonra bu 18,000-ə 25%-dən birliyi amortizasiya hesablamışıq. Əslində nə etməli idik? Amortizasiya hesablamamalı idik. Ancaq biz götürüb səhvən nə etmişik? Amortizasiya hesablamışıq. Debit, depreciation charge nə qədər? 18,000-in 25%-i. 18,000, 1, 2, 3 vurulsun 25%-i. 4,500. Kreditdə 4,500 accumulated depreciation. Baxın bu formada. İndi nəticə etibarı ilə bu iki səhvin nəticə etibarı ilə bizim amortizasiya xərcimiz olub 4,500. Bu bir. İkinci olaraq da bizim deyək ki, amortizasiyanı burada mənfi qeyd edək, qoy profit azalsın. Bundan əlavə də götürüb burada kapitallaşdırma həyata keçirtmişik. Və biz elə eləyək ki, bizim profitimiz bərabər olsun nəyə uşaqlar? 65,000-ə. Ona görə də bu 250,000 ilə adjust edeyim ki, profit 65,000 versin mənə. Adjust elədim. Mən profitim 65,000 verməli. Necə correctionları həyata keçirdik? Görək profitə necə təsir edəcək bu correctionlar. Birinci növbədə cash-a görə correction eləməyə ehtiyac yoxdur. Sadəcə götürüb non-current asset-in cost-unu kredit edirsiniz. Kredit cost of non-current asset. Non-current asset nə qədər? 18,000. Bu P&L hesabatına, SPL hesabatına getmir. Debit isə nə yazmalıydım yazmamışam? Debit yazmalıydım uşaqlar. Baxın, maintenance cost ama yazmamışam. O maintenance costda nəticə etibarilə deyək ki, gəlib düşəcək bu expenslərə. Elə deyil. Yəni, expenslərimi 18,000 artıracaq və nəticə etibarı ilə bu total expenslərdə biz nəzərə alanda bizim profitimiz fikir verin 47,000-ə düşür. O birinci correction zamanı. İkinci correctionı həyata keçirdik. Bu double enter-ni tərsinə çevirəcək uşaqlar. Bu double enter-nin debitini kredit eləyəcək correction zamanı. Baxın. Debitini kredit eləyək. Kreditini də debit eləyək. Çünki double enter-ni silməyin, səhv yazılmış double enter-ni silməyin yolu tərsinə pravodka verməkdir uşaqlar. Debit. Bu formada, yəni tərsinə double enter-i verməkdir. Bu debitdə gəlir SPL hesabatında bu expense-i sıfırlayır.
Nəticə etibarilə sizin net profitiniz qalır nə qədər? 51.500. O da doğru cavab sizə verir nə? D bəndi. D bəndi verdi mi bizə? D bəndi bizə verdi mi? Bəli, gördüyünüz kimi cavabımız oldu D bəndi. İndi isə keçək növbəti question-ımızı həll edək. Beta şirkətinin total assetləri 555 min və profiti də 160 mindir. Əla. Inventory 45 min, which was received into the warehouse 2 yanvar 2014. Hansı ki ambara 2 yanvar 2014-də gəlibdir. Was included the financial statements 31 dekabr 2013. Yenə error. Səhvən götürülüb 31 dekabr 2013-də daxil edilibdir bizim ambarımıza. Uşaqlar, bu səhv üçün xüsusi true false eləməyə ehtiyac yoxdur. Sadəcə olaraq belə fikirləşin. Inventory, yəni closing inventory. Bu inventory 45 min. Bizim 31 dekabr 2013-cü ildəki maliyyə hesabatımız üçün closing inventory-nin içində görsənir. Yəni inventory account-da görsənir nəticə etibarilə. Yəni biz bunu inventory account-dan çıxartsaq, onda closing inventory-ni 45 min azaltmış oluruq. Closing inventory-ni 45 min azaldanda bizim profitimiz də avtomatik 25 min azalır. Yəni sizin inventory account-unuzda və sizin profitinizdə 45 min azalmış olur. Ona görə 555 mində azalma olacaq nə qədər? 45 min və 510 minə düşəcək məbləğ və 160 mində də azalma olacaq yenə 45 min və 115 min düşəcək məbləğ. Yəni belə sadə bir misaldır. Qeyri-adi bir double entry yazmağa filan vaxt işçidir. Bu qədər uşaqlar, bugünkü dərsi bitirdik. Təbrik edirəm özümü. Və son olaraq qeyd edeyim. Çalışın maksimum dərəcədə bu dərslərə paylaşın ki, self-study eləyən tələbələr maksimum istifadə edə bilsinlər. Əlimizdən gələn eləməyə çalışırıq self-study eləyən tələbələr üçün. Və ümid edirəm ki, maksimum dərəcədə pahalılıq eləməyib. Özünüz kimi digər tələbələrlə bu dərsləri, video dərsləri ümid edirəm ki, paylaşacaqsınız. Yəqin ki, əgər faydalı hesab edirsinizsə. Bu ümidlə sağ olun. Uşaqlar, inşallah növbəti dərslərdə görüşənə qədər. Hələlik.